Rəmişin xəstəxana görüntüləri yayıldı. Sünin nəfəs aparatında xəbər verdiyimiz kimi Azərbaycanın xalq artisti Rafiq Hüseynov, Rəmiş, bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilib. Ağır xəstəlikdən əziyyət çəkən gitara ifaçısı qonaq olduğu Səni Axtarıram proqramından birbaşa Kaspiyanın Ternational Hospital'a göndərilib. Artıq 4-cü gündür xəstəxanada olan xalq artisti xəstəxanaya yerləşdirilməsinə köməklik göstərdiklərinə görə teleaparıcı Xoşqədəm Hidayət qızı və həkimlər Cahid Şahbazovla yanaşı Aytən Sultanovaya təşəkkür edib. Qeyd edək ki, Xoşqədəm Hidayət qızı bildirib ki, veriliş heyəti 74 yaşlı musiqiçinin müalicəsini öz üzərinə götürüb. Rəmişin xəstəxanadan çəkilmiş fotolarını təqdim edirik.